Hörmətli vətəndaşlarım, biz ötkən gəlik, siz sözlüyünümüz üçün daqdiyən edək. Hazır Amerika Xoşmi ştatlarının cüngü ayakı. Asiya siyasədə bir ciddə fəaliyyət buluvatqan da körünüvatı duğu digən edək. Şu Qatarda kilər əbdə siləgəkilər qıtınlilik siyədə sözləyimiz digən edək. Mənə əmdə qaraymız ki, hörmətli vətəndaşım, Amerika Xoşmi ştatı dövlət məclisi, avam palatası. Van biri qanun layihəsi məqullab. Çavuşanga pul muamele emborga yürgüzüşün küçəyitişini qarar qıl. Mavzulu xəbər 10-cu ayının 26-cü günü Amerika Avazdan Xitay tili proqramı istilan qılın. Xəbər mündaq başlar. Washington. Amerika Xoşmi Ştatlar Dövlət Məclisi Avam Palatası 10-cu ayının 24-cü günü yenidən bir çavuşanga qartılğan İmborgini küçəyitiş qanun layihəsi məqullu. Bu qanun layihəsi çavuşan yerdən bir batqan cüngo şirkətləri, həm də çavuşan bilən pul muamilə münasibətə qılıbatqan pul muamilə orqalları, gəvdilik şirkətlərini tədirici cazalaş qarar qılın. Esiniz olsun ki, hazır ötkəndən başlayıb sözləb kilovatımız, Çavuşan bilən soğudu ticaret kılıb atıqan birdən bir dövlət cüngü. Çünki Çavuşan cüngü soğudu 90%-nin artıq nisbətini igəlləydi o digən idi. Demək, hazır mışında şirkətlərini cazalaş doğrusu da Amerikanın avam palatası qarar maqul. Qanun layihənin mavzusu, van biri qanun layihəsi deyə bataldı. Bu yıl 6-cı ayda, vüzsüz alətdə, Çavuşandan qaytırıb kilingəndən kiyin doktorxanı da vapat bolğan Otto Van Brie'nin ismi bilən atılıb bu qanun layihəsi Mervam Van Brie'ni xatırlı. Bu qanun layihəni yazgıçı cümhuriyyətçilərdən Avam Palata əza bulub sayılanğan Andy Barr. Həbdinin 3-cü günü mündaq görsətdi. Bu qanun layihə Çavuşanga imborgo yürgüzüşünün dərcisini yuxarı götürdü. Dairəsini kengaytırdı. Əsası cəhətdən etqandı Çavuşan bilən sodə ticarət münasibəti var. Hər qandaq kişi və gəvdəlik şirkətlə imborga qazışqa fikraydı. Çavuşanın yadro qarniyyəti qanunsuz raketasını qılış və onun təcavüzçilik hərəkətləri Amerika bu dövlətin bixətərliyi və bütün dünyada duç gəlgən təhdidini əks etdirib bədi. Avam Palata əzası Andy Barr bayanatıda mündaq görsətdi. Avam Palatasının bugün maqullığan qanun layihəsi Çavuşanga kən küləmdə imborgu yürgüzüb Çavuşanlı özünün hərəkətinə məsul qıldırış. Qanun layihə Kim Jong-un siyasi hakimiyyətinə və bu hakimiyyətin çət əllik həmkarlaşqıçılarına nəyət zor iqtisadi bəsim peyda qılış. Şu arqalıq. Çavuşanın yadro qurallarını tədqiq qıldırış və raketa yasaş üçün kərək bulğan məbləğ toplaş yollarına qarşılı peyda qılışını ilgəri sürülür. Otto Van Brie, Çavuşan yadro imborgo qanun layihəsi. Ən mühim nişanı Çavuşanın eksport-import sodi yolunu üzüb taşlaş. Cümlədən xam nepit, ilmi toqulma malla eksport-import yolunu üzüb taşlaşdın ibarət. Xoş, ondaqda Cüngudən Çavuşanı import-export qılınıvatqan xam nepit. Cüngudin Çavuşanga eksport qılınıb atqan ilmi toqulma, yəni yenik sənayət buyumları, mal tuvarlarının Çavuşanga kirişdən ibarət, muş yolun üzüb taşlaşdın ibarət. Demək, Çavuşan Cüngu sod münasibətini üzüb taşlaşdın ibarət deyildiğən bolsa, əndi bu işdən keyinki dərcisini keyin görməz örmətik vətəndir. Prezident Trump hükümeti və Qərbki itibaqlaşları Olu Bron Birləşkən Dövlətlər Təşkilatı Bixətərlik Komitetini Çavuşanga Xamnipət eksport qilishini çəkiləşini oylaşqan. Ləkən cüngu ilə Rusiyanın qarış duruşu qovuşurab,
Ahırda birlik gelgen karar boyunca bir kadar mötüdül bulgan imborgu kılış vasıtasını kollanışına karar kılgan idi. Bu kanun layihasini Amerika Qo'shma Shtatlari Moliya ministerligining Chaushan bilan savdo munosabati bor pul muomala organlari va shirkatlarning Amerikadagi hisobot nomerini to'g'ritish murojaat qilin. Jumladan chat el davlatlarining Chaushan amgak kuchlarini ishga o'rinlashtirish yo'li va masalasini o'z ichiga oladi. Bu sahalagi munosabatlar chat el pul muomala organlari bir aniq tanlashga duch keladi. U bo'lsa-mi ular yoki davomli Chaushan bilan savdo tijorat qiladi yoki Amerika bilan savdo tijorat qilishdan iborat tanlashga duch keladi. Demak, sen bugun Chaushan bilan savdo tijorat qilamsan yoki Amerika bilan. Ish alqaloq darajada tanlashning darajasi o'bukdi. Otturgu çıkıp durup da ya Amerikan tallıvalı soğut ticaretke ya ki Chaushan'ı tallıvalı. Ha, Cungoluk Efendi hem de bu kanun layığı ne mi deyiz? Cungoluk Efendi, az President Trump Efendi 8. gün 11. ayından Beijing'i ziyaret kılıyken bu şey kanun layığıyla arka arkadan çıkıp atıdı. Görüyorsun hem de Chaushan, Van Bri kanun layığı, Chaushan'ı münasebetlik Van Bri kanun layığı. Tayvan'ı münasebetlik, işki devlet emeldarlarının öz ara ziyaret kılışı meselesi. Tayvan'ı münasebetlik harbi port, parhotlarını, harbi parhotlarını toktuş meselesi. Bugün üçüncü kanun bulup bu oturgu çıktı. Cungoluk Efendi'nin tayyarlığı ne mi ki? Buna da habersiz biz hazırca. Sözü ticaret kılıştı ibaret tallaşkı da uçkildi. Lekin emdi ula her işki devlet ulan sözü ticaret kılalmaydı. Kendiniz mi? Hem Chaushan bilen soğudu, hem Amerika bilen soğudu kılalaydı da iş tüküldü. Ya ki Chaushan bilen soğudu kılırsan, ya ki Amerika bilen soğudu kılırsan. İşki kiminin kuyruğu desesen, halak kılırdı deydiğin cepler şu mu? Şuya geldi diken ki. Dedi Avan Palata azası, yakında devlet meclisi de ötküzülgen bir katımlık, guahlık bir iş yığınada. Amerika Devlet Meclisi azaları Chaushan krizisini hal kılıştı. Çünkü bu devletin halkılık devlet işgeliği işinidir. Belki Chaushan'ın her ikisini özgerteliydiğin iktidarı bar işgeliği gibi işinidir. Bu kanun layihada 10. ayının 24. günü. Töz 15 kişinin avazı bilen kollişi, iki avazın vazgeçişi bilen makulan. Mana bu üçüncü kanun layihə biz silək vətəndaşlar yetkizgən kanun layihə özara ziyaret kılış Tayvan devlet başlıkları Amerika devlet başlıkları her bir işler da her bir parkotlarına Tayvan'da ve Amerika'da halıqaya toxtışı ikinci kanun yani üçüncü kanun layihə görüp durup siz gini mi deydi Chaushan bilen kim soğudu kılıdı Amerika ile kılam sen soğudu ne yak Chaushan bilen mi Otto Van Bri kanun layihəsi bu 10. ayının 24. günü Amerika Devlet Meclisi Avam Palatası makulladı.